Cədvəldə müəyyən işi görmək üçün lazım olan fəhlə sayı və onların bu işi görmək üçün tələb olunan zaman arasında əsilliq verilmişdir. Buna görə x, y və z dəyişənlərini müqayis edin. İlk öncə xatırlayaq ki, fəhlə və iş məsələlərində tərs mütənasiblik mövcuddur. Çünki nə qədər çox fəhlə varsa, işin görülməsinə sərf olunan müddət də bir o qədər az olacaqdır. Deməli fəhlə sayı ilə iş ə, işə sərf olunan müddət Tərs müntəzəm olduğu üçün nə qədər çox fəhlə varsa, o qədər az zaman sərf olunacaq. Yəni x daha kiçiy ədəddir. İkinci kiçiy ədədimiz, yəni dadursu 12-dən sonraki kiçiy ədəd 9-dur. Deməli z ikinci olacaq. Ən kiçiy ədədimiz 4-dür. 4-ə uyğun olan kəmiyyət isə ən böyük olacaq, bu da y-dir. Deməli, doğru müqayisə x z y olacaq. Doğru cavabımız budur. Həmçinin tərs mütənasib kəmiyyətlərin hasili sabittir və buradan istifadə edə bilərik ki 12 vurusun x əsində 4 vur y-ə, o isə 9 vur z-ə bərabərdir. Əmsalı kiçik olan kəmiyyət daha böyük, əmsalı böyük olan kəmiyyət isə daha kiçikdir. Və buradan da istifadə edərək biz yenə də müqayisəni x < z < y şəklində ala bilərik.